Әсаламу алейкум үрмектелі үзір көй үшелі. Дүния ұйғыр құрылтый торып телевизиясы күнділік қабірлі программысқа қош келдіңі. Мән Хидайет Муса жан. Бүгін еттен жайның 30-ын күні жүмә. Әмі ананың бүгінгі мұбарек жүмә күні қайырлық болсын. Әзіз көрім әлі, төәнді дек қытанлы бүгінгі қабірлі

Тунья уйғур құрлтайының алы мәслихатсы доктор Рәшид Аббас. Құрлтайының баш тәбдіше обликим Идрис ва уйғур ҳарекет тәшкилатының рәисе Рошан Аббас ханымлардан тәркиб тапқан һәйет өткән йыл 3-нче айдан башлап бу вакытта җитди издинеш илеп балган ва бу җәрянда парламент әзаларының тумызы озы кирисемиз қатарлыклар белән беренче китеп махсус көреш илеп берип, Америка дәүләт мәҗлеседә махсус уйғур дустык групсе яки хезмәт күрүпсе курып чыкышча тәке арзу-талапларын оттыргы куйган ва олардан бу ҳарекеткә башламчылык кылышны илтимас кылган

Төнегүн мен Қытай Компартиясы партиясы садир 21-нчы әсірдіке эң чоң кишилик укук тапсыздылыгына хеле кылыш үчүн партия халкынын Америка доولت маجلسы уйгурлордун кыллышы көрүпсе курушка жардам кылды. Парламент азасы Томсу Азия Оксисторнун зияртыны қобыл қығанды мындай деген. Нөвәтте биз Хятад тарабыдан 21-нчы асрда системалы калды элеп берилып жаткан

Xi Jinping bu xalqlarni butunlay yo'qitishga urinayotgan bir vaziyatda Amerika bununga aslo sukut qilib tura olmaydi. uyg'ur xizmat korpusi ezilgan xalqlar bilan birlikda Xitoy kommunistik hukumatining Sharq turkistonda rahimsizlarcha ilib berayotgan kishilik huquq tajovuzchilik qilmishlarga va dunyo shohid bo'layotgan eng nachor kishilik huquq tilarga xotima berish uchun tirishchonlik ko'rsatdi deb ko'rsatdi Amerika Dövlət Məclisində orqo-orqadən Uyğurlara münasibətlik qanun loyaları müzakirəyə qoşulub atqan və Amerika hökuməti tərəfindənmu Şərq Turkistanda cinayət sədirilən Xitay əmaldarlarına və Uyğur məcburi əmğəkgə şerik olub atqan Xitay şirkətlərinə cəza və embargola yörgüzləyətqan. Yəni şündəklə Amerika Dövlət Məclisində 2022-ci illik Beyin irqi 40-cı olimpikini boyqut qılı sədaləri yoxurpəlligə çıxan müşündəq halqılıq bir pəytdə Amerika Dövlət Məclisi Uyğurların qulluq qorpusunun qurub çıxılışı kuzətçilərin ilahidə diqqətini qozqadı. Dünya Uyğur Qurulduyunun rəisi Dolqun Əizə əfəndə bu vaxt istansımızğa qəlğan sözüdə məzkur xidmət qrupunun qurulışının Şərq Türqustan xalqı üçün şündoqlı Uyğur milli hərəkətə üçün tarixi əhmiyyətli digə zövri hadisələrinin biri işəllikini təsdiqləş bilən bir digə bu qrupunun quruluşda halqılıq rol oynayan parlament əzələrdən Tumsu Əzi ilə Kirsimis əfəndiləyi bütün Şərq Türqustan xalqı nomudən ilahidə rəhmat etdi digənliyi. Yəni şündoqlı məzkur qrupunun mövcudluqğa çıxışı üçün keç gündüz tirichallıq göstərən Rişad Abbas, Əbulekim İdris, Roşan Abbas xadim başçılığındakı siyasi

Bunun bilan Janabi Allah'dan vətənimiz Şərqi Türkistan-a və əziz xalqımıza xeyirli olmasını diləyimiz. Biz bu il 3-cü ayda Uyğur Hərəkəti təşkilat ediklər və Rişadqam yoldaşım Attil Həkim İdris, kongressment tam svazi ilə görüşüb Dövlət Məclisində mındağ bir xidmət qrupuşu quruşunu tələb qığandınbəri, parlamentdə Uyğur xidmət qrupuşunun əmli lişin təbsilatlarınınki yolları nı mangandıq. Bugünkü bu Uyğur qrupunun təsis qılınışı, bu Uyğur məsələsinin Amerika parlamentində əsaslı iqimə girganlığınki həqiqi bir siqnalı. Haq bolğan Uyğur davasının Amerikada etiraf qılınışının təxmin ilgiril digan bir bəlgisidir. Uyğur ədalət kürşidə Amerika parlamentində Məndə köçlükə itfaqlaşdırımız boğanlığından fəxrlənmiş və biz Amerika Dövlət Məclisindəki bu tərəqqiət üçün çaxsız minnətdarıq. Amerika hökuməti nurgun əməli hərəkətlərini elib bəriyatıdı, amma bizim məğdığın yolumuz təhi uzun. Dünya Uyğur Kurultayı və Rəis Tolqin İsayı təkçiliyi də Uyğurlar yüznəyət qan bu irqi qırğınçlığı toxtutmuş və uygurların ərkənliyi üçün Amerika hökumətinin Texmo nurgunluğan əmli hərəkətləri bölüşünə ümid qılırıq və bu parlamentdək xidmət qrupsununki mana bu hərəkət planının mühüm tərkibi qismy ikənlikigə şinimiz. Bu mushaqqət yol tex aldımızda körəş aldığı qarab davamlışıdı. Erkin oziyo radiosi uyg'ur bo'limining xabar qilishicha Amerika xalqaro diniy arkinlik komiteti va tomlantuz kishilik huquq komiteti bog'onsiri ig'irlayotgan uyg'ur erkik qirg'inchiligi masalasida xalqaro jamoatning davlat hokimiyatlari bilan birlikda qandoq ish birligini amalga oshira oladian hamda xitoy hukumatining bu masaladagi javobgarlikini surisht qilish masalasini muhokama qilish uchun 28. sakkizinchi iyul kuni qirg'inchilikni oxirlashtirish va jinoyatlarni javobgarlik tortish temisida bir qitimliq birlashma tur muzokarasi tashkillangan yig'in riyosatchisi omrika xalqaro diniy erkinlik komitetining raisi neydin miyanzi xonim oldi bilan so'z olg'an u navbatda davom qilivotgan qirg'inchilikda mayli uyg'urlar bo'lsin yoki boshqa xalqlar bo'lsin ularning ko'p qismining diniy jamoat ekanligini, bu kishilarning xalqarodii munosibatlik ahtinomilar va kelishimlarga binoan qandoq qu'g'dunish haqlari bog'liq

ya'ni kelib hozir siri zor ko'lam ilyotgan qirg'inchilik va insoniyatga qarshi jinoyatlarga javobgar bo'lg'anlarga jazo berish lozimligini. undaq bo'lmaganda buning texi zo'r ko'lamdaki insoniyatga qarshi jinoyatlarga yashil chiroq yiqib beradiganligini ta'kidlagan bo'libmi kristofer Semis hozir necha million uyg'urning nogirlag'i qomilib bo'lganligi haqida xabarlarning o'tir'ii chiqivotqanliqan bundaq ahvolda aslida texi ko'p mavjud siyosiy qurollarni ishqielish imkoniyatining borlini

omariki xalqaro diniy arkinlik komitetining muvun raisi nuriy turkalma bu masala haqida fikr bayon qilib bermidiki ruhinga musulmonlari duch kelgan erqiy qirg'inchilikni misol qilgan holda shu qildiki zo'r ko'lamli qirg'inchilikning navbatda uyg'urlarning bishig'i kelavotganlian ammo shundoq bo'simi xalqaro jinoiy ishlar sotining bu zo'r masalani tekshirish hamda xulosa chiqarish iqtidorining yo'q ishkani

lozimligini bildirkan kanadaning Justin Trudeau rahbarligidagi liberal hukumati uyg'ur musoirlarining kanadaning mavjud yangi musofirlarni o'rinlashtirish programmasiga tushishi mumkinligini bildirgan

uyg'ur musofirlarga panohlik berish xitoy turmushidagi kanada puhrasi husanjon jililnin qo'yib berilishiga kafolatli qilish uyg'ur erqik qirg'inchilikini itirof qilish magnitskiy qonunini ishqiselish qatorliq mazmunlarni o'z ichiga olgan edi hukumat bu tavsiyalarning ko'p qismiga qo'shiladiganligini aytgan ammo texnika eksporti majburiy amgik mahsulotlarni cheklash musofirlarni o'rinlashturish erqiy qirg'inchilikni itirof qilish qatorliq konkirt ijroatlarda o'z fikrida qoladiganligini isbodalagan <imitation> hukumat olaydi siyosat chiqirib uyg'ur musofirlarni o'rinlashtirish haqidagi tavsiyaga umuman qo'shiladiganligini e'tiqon bo'lsimi biroq birlashgan davlatlar tashkiloti yoki vakolatchi o'rinlar musofir deb bekitgan uyg'urlarning hozirgi mavjud kanada musofirlar programmalarga tushdiganligini ilgari surgan hukumatning qarashcha kanadaning kishilik faliyatchilariga panohlik berishga oid musofirlar iqimi programmasimi uyg'ur musofirlarga tushidi ekan lekin dunyo uyg'ur qurultiy muhojirlar ko'mitetining mudiri ma'mat to'xtining matbuotlarga aytishicha kanada uyg'urlar'i maxsus siyosat siyosatchiqomisa uyg'urlarni kanadaning hozirgi mavjud musofirlar programmasi bilan kanadaga olib kelish qiyin ekan. O uyğur musəffirlərinin turuşluq dövlətlərindəki səlahiyyət məsələsi bununı yar bəlmədiyinlik. Məsələn Türkiyədəki uyğurların qoluda Birləşmiş Dövlətə təşkilatı tərəfindən verilən guhnahnama yoxu Türkiyə tərəfindən verilən qogdalıqçı deyilən guhnaməsi yoxluğunu bildirir. Lakin Kanadadakı bəzi mütəxəssislərin qarışıq hökumətin cavabını ümumən etdikdə ijobi dəyişiklikə bələd edilir. tridu hukumati yana xitoyning uyg'ur va boshqa turkiy millatlarga irqiy qirg'inchilik va insonlikka qarshi jinoyat sodir qilayotganligini bekitishda davomli xalqaro jamiyat bilan tang harakat qiladiganligini aytgan. amerikaning birlashgan Davlatlar tashkilotida turishli sobiq altse niki helixonim yigirma sakkizinchi iyul kuni sns xabar to'rida Amerika bayden hukumatining 2022 ming yigirma ikkinchi yillik bejing olimpik tanarkat musobiqasini boy qilishi to'g'risida bir pocha maqola e'lon qilgan

Неке Хейли ханым екінді Америкедегі көріліш неспіті алайды еқір бұған Гелембек радио телевизиясының зияртының қобыл қығанда Қытайны ойлысам кечелері ұйқым қачыды. Чүнкі Ши Джинпен хакиметке олтырған ден кейін баған сыра қабихләшті. Ола хазір әрбе техниксіні әдіп еңілау атыды. Әрбе әсләхәлеріні еңілау атыды. деген еді. О, мақалысының ақырды мұндақтап ясқан

Dünya Uyğur qorultu chatellədiyə yaşayodqan bütün Şərq Türqustanlıq qeyrəndaşlarımızı bu il 9-cü ayın 10-cu günüdən 13-cü gününə qədər Londonda çağırıldığı xalqara Uyğur Sud kolleqiyasının 2-ci qitimin səudunun müvafiqətlik keçirilişi üçün maddi cəhətdən yardım verməyə çağırır. Mihojrat tariximizdəki ən zor, ən əhəmiyyətli hadisələrin biri hesablanğan Uyğur Sud kolleqiyasında sizin də bir kişilik həssiniz olsun. Bəgən 1 dollarınızmı azlıq qılmaz.

yuy'urdi dunyo Uyghur qurultiy to'r televiziyasi kundulik xabarlar programmasida Keyingi qaimli programmamizda ko'rishaylik Ko'rishgacha aman bo'g'aysizlar Xayr xush